Səba açıq səhmdar cəmiyyəti istehsalı və satışı dayandırıb. RTV xəbər verir ki, şirkətdən iqtisadiyyat azın sorğusuna cavab olaraq istehsalın və satışın dayandırılması faktı təsdiqlənib. Qeyd edilib ki, istehsal və satış avqustun 1-dən etibarən dayandırılıb və şirkətin özünə məxsus satış məntəqələri bağlanıb. Qərarın səbəbi açıqlanmayıb və hazırda şirkətin işçilərinin taleyi ilə bağlı məsələnin də sual altında olduğu vurğulanıb. Bəzi əməkdaşlar artıq şirkətdən ayrılıb, digərləri sözlərinə yeni iş axtarışındadırlar, deyə məlumatda qeyd olunub. Qeyd eləyək ki, ölkə üzrə marketlərdə bir müddətdir Səbanın məhsullarına rast gəlinmir. Xatırladaq ki, ASC-nin digər broiler şirkətlərindən biri tərəfindən alındığı iddia olunur. 1997-ci ildə dövlət qeydiyyatına alınan Səba ASC-nin nizamnamə kapitalı 4,8 milyon manata yaxındır.